Xəbər verdiyimiz kimi, iyulun 22-sində Bakının Suraxanı rayonunda ağır yol qəzası olub. Hadisə Zığ şosesində qeydə alınıb. Belə ki, 2003-cü il təvəllüdlü Gərayov Ceyhun Zamiqoğlu idarə etdiyi avtomobildə sükana nəzarəti itirib. İdarə etmədən çıxan maşın dirəyə çırpılıb. Hadisə nəticəsində Gərayov və onun qardaşı Gərayov Coşqun Zamiqoğlu ölüblər. Bir gündə iki oğlunu itirən atanın sosial şəbəkələrdə yayılan görüntüləri isə ürək dağlayıb. Həmin görüntüləri təqdim edirik. Qeyd edək ki, yeni əskərlikdən qayıdan Ceyhunun atasının hədiyyə aldığı avtomobillə qəzaya düşdüyü bildirilir.